Əl-Ənam Mal-Qara surəsi Mərhəmətli və rəhimli Allahın adı ilə. Göyləri və yeri yaradan, zülmətləri və nuru var edən Allaha həmd olsun. Bu dəlillərdən sonra kafir olanlar hələ də bütləri öz Rəbbinə tay tuturlar. Sizi palçıqdan yaradan, sonra da əcəlinizi təyin edən O'dur. Onun yanında qiyamət günü üçündə bəlli bir əcəl vardır. Bunu bildikdən sonra siz yenə də şübhə edirsiniz. O, həm göylərdə, həm də yerdə ibadət olunan tək Allahdır. O, gizlində saxladığınızı da bilir, aşkarda etdiyinizi də. O, sizin nə qazanacağınızı da bilir. Onlara Rəbbindən gələn elə bir ayə yoxdur ki, ondan üz çevirməsinlər. Onlara haqq gəldikdə onu yalan saydılar. İstihza etdikləri şeyin xəbəri onlara tezliklə çatacaqdır. Məyər onlar özlərindən əvvəl neçə-neçə nəsilləri məhv etdiyimizi görmədilərmi? Biz onlara yer üzündə sizə vermədiyimiz imkanları vermişdik. Onların üzərinə göydən bol-bol yağış yağdırmış və evlərinin altından çaylar axıtmışdıq. Biz onları günahlarına görə həlak etdik və onlardan sonra başqa nəsillər yaratdıq. Əgər sənə kağız üzərində bir yazı nazil etsəydik və onlar da əlləri ilə ona toxunsaydılar, kafir olanlar yenə də bu açıq-aydın sehirdən başqa bir şey deyildir deyərdilər. Onlar, nə üçün ona mələk endirilməyib dedilər? Əgər biz mələk endirsəydik, iş bitmiş olardı. Onlara isə möhlət verilməzdi. Əgər biz onu mələk etsəydik, əlbəttə onu kişi edərdik və onları bir daha düşdükləri şübhəyə salardıq. Əlbəttə səndən əvvəlki elçilərə də istihza edilmişdi. Amma istihza edənləri məsxəriyə qoyduqları şey hər tərəfdən bürüdü. De ki, yer üzündə gəzib dolaşın və görün haqqı yalan sayanların aqibəti necə oldu? De ki, göylərdə və yerdə olanlar kimə məxsusdur? De ki, Allaha məxsusdur. Allah özünə rəhimli olmağı yazmışdır. Gələcəyinə şübhə edilməyən qiyamət günündə sizi O toplayacaqdır. Özlərini ziyana uğradanlar iman gətirməzlər. Gecə və gündüzdə sükunət içində olanların hamısı ona məxsusdur. O eşidəndir, biləndir. De ki, mən göyləri və yeri yaradan Allahdan başqasını mı dost tutacam? O hamını yedirir, özünü isə heç kəs yedirmir. De ki, mənə Allaha təslim olanların birincisi olmaq əmr edildi. Odur ki, sən müşriklərdən olma. De ki, əzəmətli günün əzabından qorxduğum üçün Rəbbimə asi olmaram. O gün kim bu əzabdan qurtularsa,
Allah ona rəhm etmişdir. Bu, açıq aydın uğurdur. Əgər Allah sənə bir zərər vurmaq istəsə, bunun qarşısını ondan başqa heç kəs ala bilməz. Əgər sənə bir xeyir toxundursa, heç kəs ona mane ola bilməz. O, hər şeyə qadirdir. O, öz qulları üzərində mütləq hakimiyyət sahibidir. O, müdrikdir. Hər şeydən xəbərdardır. De ki, kimin şahidliyi daha böyükdür? De ki, Allah mənimlə sizin aranızda şahiddir. Bu Qur'an mənə vəhy olundu ki, onunla sizi və onun çatacağı hər kəsi xəbərdar edin. Məyər siz Allahla yanaşı, ibadətə layiq olan başqa məbudların olduğuna şahidlik edirsiniz? De ki, mən şahidlik etmirəm. De ki, o, tək olan ilahdır. Mən sizin şərik qoşduqlarınızdan uzağam. Özlərinə kitab verdiyimiz kəslər, onu öz oğullarını tanıdıqları kimi tanıyırlar. Özlərini ziyana uğradanlar iman gətirməzlər. Allaha qarşı yalan uyduran və ya onun ayələrini yalan hesab edən kimsədən daha zalım kim ola bilər? Şübhəsiz ki, zalimlar nicat tapmayacaqlar. O gün onların hamısını bir yerə toplayacaq, sonra isə şərik qoşanlara deyəcəyik. İddia etdiyiniz şərikləriniz haradadır? Sonra onların Allaha, Rəbbimizə and olsun ki, biz müşrik olmamışdıq demələrindən başqa bir bəhanələri qalmayacaq. Bax gör, onlar özlərinə qarşı necə yalan söyləyirlər. Uydurduqları bütlər isə onlardan uzaqlaşıb yox olacaqlar. Aralarında səni dinləyənlər də vardır. Qur'anı anlamasınlar deyə onların qəlblərinə pərdə çəkdik. Qulaqlarına da tıxac vurduq. Onlar istənilən ayəni görsələr belə, yenə də ona inanmazlar. Hətta sənin yanına gəldikdə səninlə mübahisə edirlər. Kafir olanlar, bu, keçmişdəkilərin əfsanələrindən başqa bir şey deyildir, deyərlər. Onlar həm insanları haqdan uzaqlaşdırır, həm də özləri ondan uzaqlaşırlar. Onlar ancaq özlərini həlak edir və bunu hiss etmirlər. Odun üzərində dayandırıldıqları vaxt onların, kaş ki bizi dünyaya qaytarıydılar. Onda biz Rəbbimizin ayələrini yalan saymayıb, möminlərdən olardıq dediklərini görəydin. Xeyr, əvvəllər gizlətdikləri günahlar onlara aşkar oldu. Əgər onlar geri qaytarılsaydılar, yenə də özlərinə qadağan olunmuş şeylərə qaydardılar. Şübhəsiz ki, onlar yalancıdırlar. Onlar dedilər, dünya həyatımızdan başqa bir həyat yoxdur və biz dirildilməyəcəyik. Onları Rəbbinin qarşısında dayandırılarkən bircə görəydin. Allah deyəcəkdir, məyər bu dirilmə həqiqət deyilmi? Onlar, əlbəttə, Rəbbimizə and olsun ki, bu həqiqətdir, deyəcəklər. O buyuracaqdır,
Elə isə inkar etdiyinizə görə dadın əzabı. Allah ilə qarşılaşmağı yalan sayanlar artıq ziyana uğramışlar. O saat onları qəflətən haqladıqda, onlar öz günah yüklərini bellərində daşıyaraq deyəcəklər: dünyada buraxdığımız əməllərə görə vay halımıza! Onların daşıdıqları şey necə də pisdir. Dünya həyatı oyun və əyləncədən başqa bir şey deyildir. Müttəqilər üçün isə axirət yurdu daha xeyirlidir. Məyər anlamırsınız? Biz bilirik ki, onların dedikləri səni kədərləndirir. Əslində onlar səni yalançı hesab etmirlər. Lakin zalimlar Allahın ayələrini inadla inkar edirlər. Səndən əvvəlki elçiləri də yalançı saymışdılar. Lakin bizim köməyimiz onlara gələnədək yalançı sayılmalarına və onlara əziyyət verilməsinə səbr etdilər. Heç kəs Allahın kəlmələrini dəyişə bilməz. Artıq peyğəmbərlərə aid bəzi xəbərlər sənə gəlib çatdı. Əgər onların haqdan üz döndərməsi sənə ağır gəlirsə, onda bacarırsansa, yerin içinə enə biləcəyin bir lağım və göyə çıxa biləcəyin bir nərdivan tap ki, onlara bir möcüzə gətirəsən. Əgər Allah istəsəydi, onları toplayıb, doğru yola yönəldərdi. Elə isə cahillərdən olma. Sənin çağırışını ancaq səmimi qəlbdən dinləyənlər qəbul edər. Ölülərə gəldikdə isə Allah onları dirildəcək, sonra da onlar onun hüzuruna qaytarılacaqlar. Kafirlər dedilər: niyə ona Rəbbindən bir möcüzə endirilməyib? De ki, şübhəsiz ki, Allah möcüzə endirməyə qadirdir. Lakin onların çoxu bunu bilmir. Yer üzündə gəzən heyvanların və göydə uçan iki qanadlı quşların hamısı sizin kimi ümmətlərdir. Biz kitabda heç bir şeyi nəzərdən qaçırmadıq. Sonra onlar Rəbbinin hüzuruna toplanılacaqlar. Ayələrimizi yalan sayanlar, qaranlıqlar içində qalmış karlar və lallardır. Allah istədiyini azdırar, istədiyini isə düz yola yönəldər. De ki, doğru danışanlarsınızsa, deyin görüm, əgər sizə Allahın əzabı gəlsə və ya həmin saat sizi haqlayarsa, Allahdan başqasını mı çağıracaqsınız? Xeyr, siz yalnız onu çağıracaqsınız. Əgər Allah istəsə, ona uzaqlaşdırması haqqında yalvardığınız bəlanı aradan qaldırar və şərik qoşduğunuz şeyləri unudarsınız. Səndən əvvəl də ümmətlərə elçilər göndərmişdik. Biz onları sıxıntıya və xəstəliyə düçar etdik ki, bəlkə boyun əyələr. Nə üçün əzabımız onlara gəldiyi zaman boyun əymədilər? Onların qəlbləri sərtləşdi. Şeytan da onlara etdikləri əməlləri gözəlləşdirdi.
Onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman hər şeyin qapılarını onların üzünə açdıq. Özlərinə verilən şeylərə sevindikləri vaxt isə onları qəflətən yaxaladıq və onlar naümid qaldılar. Beləliklə də zalım qövmün kökü kəsildi. Həmd olsun aləmlərin Rəbbi Allaha. De ki, bir deyin görək, əgər Allah sizin eşitmə və görmə qabiliyyətinizi əlinizdən alsa, qəlblərinizə möhür vursa, Allahdan başqa hansı məbud onları sizə qaytara bilər? Bax gör, biz ayələri necə izah eləyirik, sonra onlar yenə üç çevirirlər. De ki, bir deyin görək, əgər Allahın əzabı sizə qəflətən və ya açıq-açığına gəlsə, zalım qövmdən başqası həlak edilərmi? Biz elçiləri yalnız müjdə verən və xəbərdarlıq edənlər kimi göndəririk. İman gətirib əməllərini islah edənlərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Ayələrimizi yalan sayanlara isə günah işlətdiklərinə görə əzab toxunacaqdır. De ki, mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən yalnız mənə vəh olunana tabi oluram. De ki, məyər körla görən eyni ola bilərmi? Məyər düşünmürsünüz? Rəbbinin hüzuruna toplanacaqlarından qorxanları xəbərdar et ki, Allahdan başqa onların nə bir hamisi, nə də bir havadarı vardır. Bəlkə pis əməllərdən çəkinələr. Rəbbinin üzünü diləyərək səhər və axşam çağı ona dua edənləri yanından qovma. Nə sən onların verəcəkləri hesabata azca da olsa cavab deysən, nə də onlar sənin verəcəyin hesabatında azca da olsa cavab dehdilər. Onları qovsan, zalimlardan olarsan. Beləliklə, biz onların bir qismini digəri ilə sınadıq ki, onlar desinlər, məyər Allah bizim aramızdan ancaq bunlara lütf göstərmişdi? Allah şükür edənləri daha yaxşı tanıyan deyildimi? Ayələrimizə iman gətirənlər sənin yanına gəldikdə onlara de ki, sizə salam olsun, Rəbbiniz özünə rəhimli olmağı əzəldən yazmışdır. Sizlərdən hər kəs avamlığı üzündən pis iş görsə, sonra tövbə edib əməllərini islah etsə, Allah onu bağışlayar. Həqiqətən O bağışlayandır, rəhimlidir. Günahkarların tutduğu yolun aydınlaşdırılması üçün biz ayələrimizi beləcə bir-bir izah edirik. De ki, Allahdan başqa yalvardıqlarınıza ibadət etmək mənə qadağan edilmişdir. De ki, mən sizin nəfsinizin istəklərinə uymaram. Əks halda mən haqq yoldan azar və doğru yola yönəlmişlərdən olmaram. De ki, mən Rəbbimdən nazil olan açıq aydın bir dəlilə əsaslanıram. Siz isə onu təkzib etdiniz. Sizin səbirsizliklə can atdığınız əzab məndə deyildir. Hökm yalnız Allaha məxsusdur. Allah haqqı söyləyir və O, ayırt edənlərin
ən yaxşısıdır. De ki, əgər səbirsizliklə can atdığınız əzab mənim əlimdə olsaydı, əlbəttə mənimlə sizin aranızda iş bitmiş olardı. Allah zalimları daha yaxşı tanıyır. Qeybin açarları onun yanındadır. Onları yalnız O bilir. O, quruda və dənizdə nələr olduğunu bilir. Onun xəbəri olmadan yerə düşən bir yarpaq belə yoxdur. Yerin qaranlıqlarında elə bir toxum, elə bir yaş və elə bir quru şey yoxdur ki, açıq aydın yazıda olmasın. Gecələr sizi yatızdıran, gündüzlər isə nələr etdiyinizi bilən O'dur. Sonra O, sizi səhərlər oyadır ki, müəyyən olunmuş əcəliniz gəlib çatsın. Sonra isə dönüşünüz ona olacaq. O, nə etdikləriniz barədə sizə xəbər verəcəkdir. O, öz qulları üzərində mütləq hakimiyyət sahibidir. O, sizə gözətçi mələklər göndərir. Nəhayət, sizlərdən birinə ölüm gəldiyi zaman elçilərimiz onun canını alırlar və heç bir səhvə yol vermirlər. Sonra onlar özlərinin həqiqi himayədarı olan Allaha qaytarılacaqlar. Hökm yalnız ona məxsusdur və O, ən tez haqq hesab çəkəndir. De ki, acizanə və gizlicə, əgər bizi bundan qurtarsan, əlbəttə ki, şükür edənlərdən olarıq deyə yalvardığınız zaman, sizi qurunun və dənizin zülmətlərindən xilas edən kimdir? De ki, ondan və bütün başqa sıxıntılardan sizi Allah xilas edir. Sonra siz yenə də şərik qoşursunuz. De ki, Allah başınızın üstündən və ya ayaqlarınızın altından sizə əzab göndərməyə, ya da sizi qarışıqlığa salıb dəstə-dəstə etməyə və birinizə digərinin gücünü daddırmağa qadirdir. Gör, ayələrimizi necə izah edirik ki, bəlkə başa düşsünlər. Qur'an həqiqət ola-ola sənin qövmün onu yalan saydı. De ki, mən sizi qoruyan deyiləm. Hər bir xəbərin gerçəkləşəcəyi müəyyən vaxtı var və siz onu biləcəksiniz. Ayələrimizi lağlağıya qoyanları gördüyün zaman, onlar başqa söhbətə keçənə qədər onlardan üç çevir. Əgər şeytan bunu sənə unuttursa, xatırladıqdan sonra zalım tayfə ilə birgə oturma. Müttəqilər onların törətdiklərinə görə azca da olsa məsuliyyət daşımırlar. Lakin xatırlatmaq lazımdır ki, bəlkə Allahdan qorxalar. Dinlərini oyun və əyləncə sayanları və dünya həyatının aldatdığı şəxsləri tərk et. Bununla xatırlat ki, heç kəs qazandıqlarına görə özünü məhvə məhkum etməsin. Allahdan başqa onun nə bir hamisi, nə də bir havadarı olacaqdır. O nə cür fidyə versə də, ondan qəbul olunmayacaq. Onlar qazandıqları günahlara görə məhvə məhkum olanlardır. Kafir olduqlarına görə onlar üçün qaynar içki və ağrılı-acılı bir əzab hazırlanmışdır. De ki, biz Allahı qoyub, bizə nə bir xeyir, nə də bir zərər verə bilməyən şeylərə mi ibadət edəcəyik?
Allah bizi doğru yola yönəltdikdən sonra şeytanların yer üzündə azdırdığı, mömin dostlarının isə bizə tərəf gəl deyib doğru yola çağırdıqları çaşbaş qalan kimsə kimi geriyə mi döndəriləcəyik? De ki, ancaq Allahın haqq yolu doğru yoldur. Bizə əmr edilmişdir ki, aləmlərin Rəbbinə təslim olaq. Namaz qılın, ondan qorxun, məhz onun hüzuruna toplanacaqsınız. Göyləri və yeri haqq olaraq xəlq edən odur. O, ol dediyi gün hər şey olar. Onun sözü haqdır. Sur üfürüləcəyi gün hökm yalnız ona məxsus olacaqdır. Qeybi və aşkarı bilən də odur. O, müdrikdir. Hər şeydən xəbərdardır. Bir zaman İbrahim atası Azərə demişdi: Sən bütləri məbudlar mı qəbul edirsən? Mən səni və sənin qövmünü açıq aydın azğınlıq içində görürəm. Beləcə biz İbrahimə göylərin və yerin səltənətini göstərdik ki, yəqinliklə inananlardan olsun. Gecənin qaranlığı onu bürüdükdə o ulduz görüb, bu mənim Rəbbimdir dedi. O batdıqda isə, mən batanları sevmirəm dedi. Doğan ayı gördükdə, bu mənim Rəbbimdir dedi. O batdıqda isə, əgər Rəbbim məni doğru yola yönəltməsəydi, mən azmış adamlardan olardım dedi. Doğan günəşi gördükdə, bu mənim Rəbbimdir, bu daha böyükdür dedi. O batdıqda isə dedi: Ey qövmüm, həqiqətən mən sizin Allaha şərik qoşduqlarınızdan uzağam. Doğrudan da mən hənif olaraq üzümü göyləri və yeri yaradana çevirdim. Mən müşriklərdən deyiləm. Qövmü onunla höcətləşdi. O dedi: Allah məni doğru yola yönəltdiyi halda, siz onun barəsində mənimlə höcətləşirsiniz? Rəbbimin istədiyi şeylərdən başqa mən sizin ona şərik qoşduqlarınızdan qorxmuram. Rəbbim elmi ilə hər şeyi əhatə etmişdir. Məyər düşünüb ibrət almayacaqsınız? Siz Allahın sizə haqqında heç bir dəlil nazil etmədiyi bütləri ona şərik qoşmaqdan qorxmursunuzsa, mən sizin şərik qoşduqlarınızdan necə qorxa bilərəm? Əgər bilirsinizsə, deyin görüm, iki dəstədən hansı əmin-amanlıqda olmağa daha haqlıdır? İman gətirdikdən sonra imanlarına zülm qatışdırmayanları əmin-amanlıq gözləyir. Doğru yola yönəlmişlər də məhz onlardır. Bunlar öz qövmünə qarşı İbrahimə verdiyimiz dəlillərimizdir. Biz istədiyimiz kəsi dərəcə-dərəcə ucaldarıq. Şübhəsiz ki, Rəbbin müdrikdir, biləndir. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönəltdik. Bundan əvvəl Nuhu da doğru yola yönəltmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Zəkəriyanı, Yəhyanı, İsanı və İlyası da. Hamısı əməli salihlərdən idilər. İsmaili,
Əlyəsəni, Yunusu və Lutu da. Hamısını aləmlərdən üstün etdik. Onların atalarından, nəsillərindən və qardaşlarından bəzilərində onları seçdik və düz yola yönəltdik. Bu, Allahın hidayətidir. Bununla O, qullarından istədiyi şəxsi doğru yola yönəldir. Əgər ona şərik qoşsaydılar, əlbəttə etdikləri əməllər puç olardı. Bunlar kitab, hikmət və peyğəmbərlik verdiyimiz kəslərdir. Əgər kafirlər ayələri inkar etsələr, biz onları inkar etməyən bir qövmə həvalə edərik. Bunlar Allahın doğru yola yönəltdiyi kəslərdir. Sən də onların haqq yoluna yönəl. De ki, mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Bu kitab, aləmlər üçün yalnız bir xatırlatmadır. Onlar, Allah insana heç bir şey nazil etməmişdir deməklə, Allahı layiqincə qiymətləndirmədilər. De ki, Musanın insanlar üçün nur və doğru yolu göstərən rəhbər olaraq gətirdiyi kitabı kim nazil etmişdir? Siz onu kağızlara yazıb bir qismini göstərir, çoxunu isə gizlədirsiniz. Axı sizin də, atalarınızın da bilmədiyiniz şeylər sizə öyrədilmişdir. Sən Allah de, sonra da onları burax ki, öz boşboğazlıqları ilə əylənsinlər. Bu, şəhərlər anası Məkkə əhlini və onun ətrafındakıları qorxutmaq üçün nazil etdiyimiz, özündən əvvəlkiləri təsdiq edən mübarək bir kitabdır. Axirətə inananlar ona da inanırlar. Onlar namazlarını doğru düzgün qılırlar. Allaha qarşı yalan uydurandan və ya özünə vəhy olunmadığı halda mənə də vəhy olunmuşdur söyləyəndən və mən də Allahın nazil etdiyinin bənzərini endirəcəyəm deyəndən daha zalım kim ola bilər? Zalimları ölüm girdabında olduqda, mələklərin də əllərini uzadıb, canlarınızı çıxarın, Allaha qarşı nahaq sözlər söylədiyinizə və onun ayələrinə təkəbbür göstərdiyinizə görə, bugün siz cəzalandırılacaqsınız dediklərini bircə görəydin. Hüzurumuza ilk dəfə sizi xəlq etdiyimiz kimi tək-tənha, həm də sizə verdiyimiz neymətləri arxanızda qoyub gəldiniz. Öz aranızda Allaha şərik saydığınız şəfaətçilərinizi də yanınızda görmürük. Artıq aranızda əlaqə qırılmış, iddia etdiyiniz məbudlar isə sizdən uzaqlaşmışdır. Şübhəsiz ki, toxumu da, çərdəyi də Allah çapladır. O, ölüdən diri çıxarır, diridən isə ölü çıxarır. Budur Allah. Siz necə də haqdan döndərilirsiniz. Dan yerini də O sökür. O, gecəni dinclik, günəşi və ayı isə vaxt üçün hesablama ölçüsü etdi. Bu, qüdrətli və bilən Allahın müəyyən etdiyi hökmdür. Qurunun və dənizin qaranlıqlarında yolu tapa biləsiniz deyə sizin üçün ulduzları yaradan O'dur. Artıq biz
ayələri bilən bir qövmə izah etdik. Sizi tək bir candan yaradan odur. Sizin üçün qərar tutacağınız və əmanət saxlanılan yer vardır. Artıq biz ayələri anlayan bir qövmə izah etdik. Göydən su endirən odur. Biz onunla hər bir bitkini yetişdirdik. Ondan yaşıl otlar bitirir, onlardan da üst-üstə düzülmüş dənələr çıxarırıq. Xurma ağacının tumurcuqlarından sallanmış salxımlar yetişir. Biz həmçinin üzüm bağları, bir-birinə bənzəyən və bənzəməyən zeytun və nar ağacları da yetişdiririk. Bar verdiyi və yetişdiyi zaman onların meyvəsinə baxın. Şübhəsiz ki, bunlarda iman gətirən adamlar üçün dəlillər vardır. Onlar cinləri Allaha şərik qoşdular. Halbuki onları da Allah yaratmışdır. Onlar Allah haqqında bir şey bilmədən onun üçün özlərindən oğullar və qızlar uydurdular. Allah onların uydurduqları sifətlərdən uzaqdır və ucadır. O, göyləri və yeri icad edəndir. Onun zövcəsi olmadığı halda övladı necə ola bilər? Hər şeyi O xəlq etmişdir. O, hər şeyi bilir. Budur sizin Rəbbiniz olan Allah. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Hər şeyin yaradıcısı Allahdır. Elə isə ona ibadət edin. O, hər şeyi qoruyandır. Gözlər onu dərk etmir. O isə gözləri dərk edir. O lətifdir. Hər şeydən xəbərdardır. De ki, Rəbbinizdən sizə göz qabağında olan dəlillər gəlmişdir. Kim onları görsə, xeyri onun özünə, kim kör olsa, zərəri onun öz əleyhinə olar. Mən sizin üstünüzdə gözətçi deyiləm. Biz ayələri beləcə izah edirik ki, onlar sən dərs almısan desinlər və biz də onu bilən adamlara izah edək. Rəbbindən sənə vəhy olunana tabe ol. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Müşriklərdən isə üç çevir. Əgər Allah istəsəydi, onlar şərik qoşmazdılar. Biz səni onların üstündə gözətçi qoymamışıq və sən onları qoruyan da deyilsən. Müşriklərin Allahdan başqalarına tapındıqlarını söyməyin. Yoxsa onlar da elmsiz olaraq düşməncəsinə Allahı söyərlər. Biz hər bir ümmətə öz əməllərini beləcə gözəlləşdirdik. Sonra isə onların dönüşü öz Rəbbinə olacaq. O da nə etdikləri barədə onlara xəbər verəcəkdir. Kafirlər Allahın adı ilə möhkəm and içdilər ki, əgər onlara bir ayə gəlsə, mütləq ona inanacaqlar. De ki, ayələr ancaq Allahın yanındadır. Siz hardan biləsiz ki, o ayələr gəldikdə, onlar yenə də iman gətirməyəcəklər? Biz onların ürəklərini və gözlərini ilk dəfə ona iman gətirmədikləri kimi tərsinə çevirər və onları öz azğınlıqları içərisində sərgərdan dolaşan vəziyyətdə tərk edərik. Əgər biz onlara mələkləri göndərsəydik, ölülər də onlarla danışsaydı,
və hər şeyi onların qarşısına toplasaydıq, Allah istəməyincə onlar iman gətirməzdilər. Lakin onların çoxu bunu bilmir. Beləliklə, biz hər bir peyğəmbər üçün insanlar və cinlərdən olan şeytanlarından düşmənlər müəyyən etdik. Bunlar aldatmaq məqsədi ilə bir-birlərinə təmtəraqlı sözlər təlqin edirlər. Əgər Rəbbin istəsəydi, onlar bunu etməzdilər. Onları uydurduqları şeylərlə birlikdə tərk et. Bu ona görədir ki, axirətə inanmayanların ürəkləri təmtəraqlı sözlərə meyl etsin, bundan razı qalsınlar və gördükləri pis işləri bir daha görsünlər. De ki, Allah bu kitabı sizə təfərrüatı ilə nazil etdiyi halda, mən ondan başqasını mı hakim qəbul etməliyəm? Kitab verdiklərimiz bilirlər ki, o həqiqətən sənin Rəbbin tərəfindən nazil edilmişdir. Odur ki, şübhə edənlərdən olma. Rəbbinin kəlamı həm doğruluq, həm də ədalət baxımından tamamlanmışdır. Heç kəs onun kəlmələrini dəyişə bilməz. O, eşidəndir, görəndir. Əgər sən yer üzündə olanların əksəriyyətinə itayət etsən, onlar səni Allah yolundan azdırarlar. Onlar ancaq zənnə qapılır və ancaq yalan uydururlar. Həqiqətən sənin Rəbbin onun yolundan azanları daha yaxşı tanıyır. O, doğru yolda olanları da yaxşı tanıyır. Əgər Allahın ayələrinə inanırsınızsa, üstündə onun adı çəkilmiş, Bismillah deyilib kəsilmiş heyvanlardan yeyin. Allah, məcburiyyət qarşısında yiyəcəyiniz şeylər istisna olmaqla, haram buyurulanları təfərrüatı ilə sizə bildirdiyi halda, üstündə onun adı çəkilənlərdən nə üçün yemiyəsiniz? Şübhəsiz ki, çoxları elmsiz olduqları üçün öz istəklərinə uyub, insanları doğru yoldan azdırırlar. Həqiqətən sənin Rəbbin həddi aşanları daha yaxşı tanıyır. Günahın aşkarından da, gizlisindən də əl çəkin. Şübhəsiz ki, günah qazananlar etdikləri əməllərə görə cəzalandırılacaqlar. Üstündə Allahın adı çəkilməmiş, Bismillah deyilib kəsilməmiş heyvanlardan yeməyin. Çünki bu günahdır. Həqiqətən şeytanlar öz dostlarına sizinlə mübahisə etmək üçün batil əqidələr təlqin edirlər. Əgər onlara itayət etsəniz, sözsüz ki, siz də müşriklərdən olarsınız. Məyər ölü ikən diriltdiyimiz və özünə də insanlar arasında gəzmək üçün nur verdiyimiz şəxs, qaranlıqlar içində qalıb, oradan çıxa bilməyən kəs kimi ola bilərmi? Kafirlərə gördükləri işlər beləcə gözəlləşdirildi. Beləliklə, hər bir ölkədə oranın günahkarlarını başçılar təyin etdik ki, onlar orada mümkün qədər yaramaz işlər görsünlər. Halbuki onlar o yaramaz işləri yalnız özlərinə qarşı edirlər və bunu da hiss etmirlər. Onlara bir ayə gəldikdə,
Allahın elçilərinə verilənin bənzəri bizə də verilməyincə iman gətirməyəcəyik, dedilər. Allah Peyğəmbərliyini kimə verəcəyini daha yaxşı bilir. Günahkarlar qurduqları hilələrə görə Allahın hüzurunda rəzil olacaq və şiddətli əzab çəkəcəklər. Allah kimi doğru yola yönəltmək istəsə, onun köksünü İslam üçün açar. Kimi azdırmaq istəsə, onun köksünü sanki o göyə çıxırmış kimi daraldar və sıxıntılı edər. Allah iman gətirməyənləri beləcə cəzalandırar. Rəbbinin doğru yolu budur. Artıq biz ayələri düşünən bir qövmə izah etdik. Onlar üçün Rəbbi yanında əminamanlıq yurdu hazırlanmışdır. Gördükləri yaxşı işlərə görə onların himayəçisi odur. Allah onların hamısını bir yerə toplayacağı gün deyəcəkdir. Ey cin tayfası! Artıq siz insanlardan bir çoxunu özünüzə tabe etdiniz. Onların insanlardan olan dostları isə deyəcəklər. Ey Rəbbimiz! Biz bir-birimizdən faydalandıq və bizim üçün müəyyən etdiyin əcəlimizə yetişdik. Allah deyəcək, sizin qalacağınız yer oddur. Allahın istədikləri kəslərdən başqa, siz orada əbədi qalacaqsınız. Həqiqətən Rəbbin müdrikdir, biləndir. Beləliklə, qazandıqları günahlara görə zalimların bir qismini digərinə hakim təyin edərik. Allah deyəcək, ey cin və insan tayfası! Məyər sizə öz içərinizdən ayələrimi xəbər verən və bu gününüzlə qarşılaşacağınız barədə sizə xəbərdarlıq edən elçilər gəlmədimi? Onlar deyəcəklər, biz öz əleyhimizə şahidlik edirik. Onları dünya həyatı aldatdı və onlar kafir olduqları barədə özlərinə qarşı şəhadət verdilər. Bu ona görədir ki, Rəbbin əhalisi qafil olan kəndləri haqsızcasına məhv etməz. Hər kəsin etdiyi əməllərə görə dərəcələri vardır. Rəbbin onların etdiklərindən xəbərsiz deyildir. Rəbbin zəngindir, mərhəmət sahibidir. İstəsə, sizi məhv edər və sizi başqa bir qövmün nəslindən yaratdığı kimi, sizdən sonra da yerinizə istədiyini gətirər. Həqiqətən sizə vəd olunan əzab gələcəkdir. Siz ondan yaxa qurtara bilməyəcəksiniz. De ki, ey qövmüm, əlinizdən gələni edin. Mən də edəcəyəm. Axirət yurdunun aqibətinin kimə nəsib olacağını biləcəksiniz. Şübhəsiz ki, zalimlar nicat tapmazlar. Onlar Allah üçün onun yaratdığı əkindən və malqaradan pay ayırıb, öz batil iddialarına əsasən, bu Allah üçündür, bu da şərik qoşduqlarımız bütlər üçündür deyirlər. Şərikləri üçün ayırdıqları pay Allaha çatmır. Allah üçün ayırdıqları pay isə şəriklərinə çatır. Onların verdikləri hökm necə də pisdir. Beləliklə,
müşriklərin bir çoxuna övladlarını öldürməyi öz şərikləri gözəl göstərdilər ki, həm onları məhv etsinlər, həm də dinlərinə qarmaqarışıqlıq salsınlar. Əgər Allah istəsəydi, onlar bunu etməzdilər. Elə isə onları uydurduqları ilə birlikdə tərk et. Onlar öz batil iddialarına görə, bu malqara və əkinlər haramdır. Bunları bizim istədiklərimizdən başqa heç kəs yeyə bilməz deyirlər. Müşriklər malqaradan bəzisinə minməyi haram edir. Bəzisini də kəsərkən üstündə Allahın adını çəkmirlər. Onlar bunu Allaha iftira ataraq edirlər. O da onları atdıqları iftiraya görə cəzalandıracaqdır. Onlar bu malqaranın qarınlarındakı balalar kişilərimizə halal, qadınlarımıza isə haramdır deyirlər. Əgər o bala ölü doğularsa, hamısı onu yeməyə şərik olurlar. Allah onları bu vəsflərinə görə cəzalandıracaqdır. Həqiqətən o müdrikdir, biləndir. Axmaqlıqları üzündən dərk etmədən öz övladlarını öldürən və Allahın onlara verdiyi ruzini Allaha iftira ataraq haram edənlər, əlbəttə, ziyana uğramışlar. Onlar azdılar və doğru yola yönəlmədilər. Talvar üzərində olan və talvarsız öz gövdəsi üzərində duran bağları, dadları müxtəlif olan xurma və dənli bitkiləri, bir-birinə bənzəyən və bənzəməyən zeytunu və narı yaradan odur. Bar verdiyi zaman onların meyvəsindən yeyin, yığım günü zəkatını verin, lakin israf etməyin. Şübhəsiz ki, Allah israf edənləri sevmir. Üstündə yük daşınan və yük daşınmayan malqaranı da yaradan odur. Allahın sizə verdiyi ruzilərdən yeyin, şeytanın izi ilə getməyin. Şübhəsiz ki, o sizin açıq-aşkar düşməninizdir. Allah o heyvanlardan 8 cift yaratdı. Qoyundan ikisini və keçidən ikisini. De ki, o 2 erkəyi haram buyurdu, yoxsa 2 dişini, yaxud 2 dişinin qarnındakı balaları? Əgər doğru danışanlarsınızsa, elmə əsaslanıb, bu haqda mənə xəbər verin. Dəvədən də ikisini, inəkdən də ikisini. De ki, o 2 erkəyi haram buyurdu, yoxsa 2 dişini, yaxud 2 dişinin qarnındakı balaları? Yoxsa Allah bunu sizə tövsiyə etdiyi zaman şahid idiniz? Elmsiz olaraq insanları azdırmaq üçün Allaha qarşı yalan uyduran kimsədən daha zalım kim ola bilər? Şübhəsiz ki, Allah zalım qövmü doğru yola yönəltməz. De ki, mənə gələn vəhlər içərisində ölü heyvan, axar qan, murdar sayılan donuz əti və Allahdan başqasının adı ilə kəsilmiş murdar heyvanlardan başqa hər hansı bir şəxsin yediyi yeməklər içərisində haram buyurulan bir şey görmürəm. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa, ona günah gəlməz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Yəhudilərə dırnaqlı heyvanların hamısını haram etdik. İnək və qoyunun bel sütunlarına və ya bağırsaqlarına yapışan, yaxud sümüklərə qarışan yağlar istisna olmaqla
onların piylərini də haram etdik. Bu, həddi aşdıqlarına görə onlara verdiyimiz cəzadır. Şübhəsiz ki, biz doğru danışanlarıq. Əgər onlar səni yalançı hesab etsələr, de ki, Rəbbiniz geniş mərhəmət sahibidir. Lakin onun əzabı günahkar tayfadan uzaqlaşdırılmaz. Müşriklər deyəcəklər, Allah istəsəydi, nə biz, nə də atalarımız ona şərik qoşar, nə də biz bir şeyi haram edə bilərdik. Onlardan əvvəlkilər də öz peyğəmbərlərini beləcə yalançı hesab etmişdilər. Axırda əzabımızı daddılar. De ki, bizə göstərə biləcəyiniz bir bilginiz mi var? Siz ancaq zənnə qapılır və ancaq yalan danışırsınız. De ki, tutarlı dəlillər Allaha məxsusdur. Əgər o istəsəydi, sizin hamınızı doğru yola yönəldərdi. De ki, şahidlərinizi gətirin, şəhadət versinlər ki, bunu Allah haram buyurmuşdur. Əgər onlar şəhadət versələr, sən onlarla birlikdə şəhadət vermə. Ayələrimizi yalan sayanların və axirətə inanmayanların istəklərinə uyma. Onlar başqalarını öz Rəbbinə tay tuturlar. De ki, gəlin Rəbbinizin sizə nələri haram etdiyini oxuyun. Ona heç nəyi şərik qoşmayın. Valideynlərə yaxşılıq edin və yoxsulluq ucbatından uşaqlarınızı öldürməyin. Sizin də, onların da ruzisini biz veririk. Murdar əməllərin aşkarına da, gizlisinə də yaxınlaşmayın. Allahın öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə anlayasınız. Yetim həddi buluğa çatana qədər, xeyrxahlıq istisna olmaqla onun malına yaxınlaşmayın. Ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. Biz hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər yükləyərik. Söz söylədiyiniz zaman qohumunuz olsa belə ədalətli olun. Allah qarşısındakı əhdə sadiq qalın. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə düşünüb ibrət alasınız. Bu, mənim doğru yolumdur. Onu tutub gedin. Başqa yollara uymayın. Çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Sonra biz Musaya yaxşı iş görən kimsəyə nemətimizi tamamlamaq məqsədi ilə hər şeyi müfəssəl izah edən, doğru yolun göstəricisi və mərhəmət olaraq kitab verdik ki, bəlkə onlar öz Rəbbi ilə qarşılaşacaqlarına iman gətirələr. Bu, bizim nazil etdiyimiz mübarək bir kitabdır. Ona tabe olun və Allahdan qorxun ki, bəlkə sizə rəhm oluna. Biz bunu ona görə nazil etdik ki, siz kitab yalnız bizdən əvvəlki iki tayfaya, Yəhudilərə və xaçpərəstlərə nazil edilmişdir. Biz isə onların oxuduqlarından xəbərsizik deməyəsiniz. Və ya əgər bizə kitab nazil edilsəydi, onlardan daha çox doğru yolda olardıq deməyəsiniz. Artıq sizə Rəbbinizdən açıq aydın bir dəlil, doğru yol göstəricisi və mərhəmət gəlmişdir.
Allahın ayələrini yalan sayan və onlardan üz çevirən kimsədən daha zalım kim ola bilər? Ayələrimizdən üz çevirənləri, üz çevirdiklərinə görə pis əzabla cəzalandıracağıq. Yoxsa onlar ancaq ya mələklərin, ya Rəbbinin və yaxud da Rəbbinin bəzi əlamətlərinin gəlməsini gözləyirlər. Rəbbinin bəzi əlamətləri gələcəyi gün əvvəlcə iman gətirməmiş və ya imanında bir xeyir qazanmamış kimsəyə iman gətirməsi fayda verməyəcəkdir. De ki, gözləyin, şübhəsiz ki, biz də gözləyirik. Dinlərini parçalayıb, firqə-firqə olanlarla sənin heç bir əlaqən yoxdur. Onların işi Allaha aiddir. Sonra Allah onlara etdikləri əməllər barədə xəbər verəcəkdir. Kim yaxşılıq gətirərsə, ona gətirdiyinin 10 qat əvəzi verilər. Kim pislik gətirərsə, ona ancaq gətirdiyinin misli qədər cəza verilər. Onlara haqsızlıq edilməz. De ki, həqiqətən Rəbbim məni doğru yola, həqiqi dinə, Hənif İbrahimin dininə yönəltdi. O, heç vaxt müşriklərdən olmamışdı. De ki, şübhəsiz ki, mənim namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi Allah üçündür. Onun heç bir şəriki yoxdur. Mənə belə buyurulmuşdur və mən müsəlmanların birincisiyəm. De ki, Allah hər şeyin Rəbbi olduğu halda mən ondan başqa məbudmu axtaracağam? Hər kəsin qazandığı günah yalnız öz əleyhinədir. Heç bir günahkar başqasının günahını daşımaz. Sonra isə dönüşünüz Rəbbinizə olacaq və O, ixtilafa düşdüyünüz məsələlər barədə sizə xəbər verəcəkdir. Verdiyi neymətlərlə sınamaq üçün sizi yeryüzünün xələfləri təyin edən, birinizi digərinizin fövqünə dərəcə-dərəcə qaldıran Odur. Həqiqətən sənin Rəbbin tezliklə cəza verəndir. Həqiqətən O, bağışlayandır, rəhəmlidir. Əl-Ənam